Əvvəlki anamı istəyirəm. Əvvəlki anam olsun. Necə ki, gözə gəlimli, hamı gözəlliyindən, pulundan, şəraitindən daşırdı, həminki anamı istəyirəm. Həminki anam qayıtsın. O ağrıda olanda mən dözə bilmirəm. Məcburam borc, xərc birindən bir dəfə. Mən özüm təkəm, köməyim yoxdur. Xadimə işləyirəm. Körpə uşağım da var, yəni ki, çatdıra bilmirəm. Ondakı pulu 5 manat deyil, 1 manat deyil. Günü azı 50-60 manat verəsən ki, o gündə özünü idarə eləsin. Vay, vay, vay.